Bir neçə gün öncə arxada gördüyünüz bu dönərxanadan dönər alan 8 nəfər zəhərləndi və bununla bağlı artıq cinayət işi də açılıb. Gördüyünüz kimi dönərxana hal-hazırda bağlıdır. Bu hadisə bir daha küçələrdə satılan və hər gün minlərlə insanların, xüsusilə də gənclərin alıb yediyi ucuz dönər məsələsini gündəmə gətirmiş oldu. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi də dönərdən kütləvi zəhərlənmə ilə bağlı araşdırmalara başladığını açıqlayıb. Dönərxanalarla bağlı xüsusi qaydalar tədbiq edilsə də, bunlara nə nəzarət, nə də icra edən var. Dönərlər uzun illərdir ki, Azərbaycan istehlakçılarının tədrici və yaxud qəfil zəhərlənmə mənbəyidir. Adı çəkilən dönərxananın tədqiqatı göstərdi ki, həmin dönərxana ümumiyyətlə Qida Təhlükəsizliyi Agentliyində qeydiyyatdan keçməyibdir. Lakin həmin dönərxanada və digər dönərxanalarda istənilən bir dönər ətinin müəyyən sertifikatları var. Yəni, əti dönərxanaya verən bir sertifikat verir. Lakin həmin o sənədlər əks etdirmir ki, məhz bu saat o şişdə bişən dönər aiddir və ya bu sertifikat yoxsa yox. Yəni, dönərxanalar gedir bir yerdən qanuni ət alır, gətirir, belə deyək, nəzər cəhətdən. Sonra öz bildiyi birdən sertifikatı var əslində, əlində bir kağızı var, bir yerdən də alıbdır. Lakin öz bildiyi ətlərdən çəkir, pişirir, cəmata verir. Lakin o sənəd, o kağız orada bişən dönər aid deyil, bu məlum deyil. Heç bir şey bunu sübut edə bilmir. Yəni, nə biznes qurumu bu işin sağlamlaşması üçün iş aparır, nə də dövlət orqanları effektli iş aparır. Ona görə də onlar da bu vəziyyətdən su istifadə edir və hər cür ətdən dönər hazırlar, o cümlədən zəhərlənmələr baş verir. Xüsusilə təhsil müəssisələrinin, adamların gür olduğu metrostansiyaların giriş-çıxışında hər gün minlərlə adam bu cür dırnaq arası zəhərlənir. Şərt o deyil ki, həmin adamlar xəstəxanaya yerləşdirilsin və ya zəhərlənmə kütləvi qeydə alınsın. Faktiki olaraq mal ətinin kilosunun 11 manat olduğu halda dönərin 1 manat və ya 1 manat 50 qəpiyə satılması artıq həmin dırnaqarası məhsulun hansı keyfiyyətdə olduğundan xəbər verir. Bizə 2 manatdan var, 2 manatdır, 1 litr balacadır, 2 manatdır, 1.70-dəki lavaşdır, böyük çörədə var ki, 3 manat, 3 əlidir, 3 manat 50 qəpiyə. Ucuz deyil bizə. Məsələn, əyləşən yerlərdə qiymət təbii ki, baha olmalıdır, çünki yer pulu çoxdur. Amma ayaqüstü satışda qiymət azdır, çünki ayaqüstüdür bu satış, yəni alınır və gedir. Əlbəttə, biz demirik ki, bahalı dönər, yaxşı dönərdir, bunu da biz demirik. Hətta ən müasir restoranlarda belə Azərbaycanda təhlükəli dönərlər ola bilər. Yəni, hələ restoranın yaxşılığı o demək deyil ki, dönər burada təhlükəsizdir. Ucuz əslində daha cazib gəlir, amma fikirləşəndə ki, onun hazırlaması üçün müəyyən qədər məvacib lazımdır. Yəni, o bir manatlıq üçün dönər üçün onun içindəki ət, soru adamda sual yaradır ki, bunun içindəki ətdən necə bir ətdən istifadə edirlər. Ona görə də fikirləşirəm, biraz qiymət normal, ortasından tam yüksək deyil, orta qiymət olsun ki, yəni özümdə şübhə yaranmasın ən azından. Yəni güvəndiyiniz yerlərdən alırsınız? Bəli. Şükür Allaha, yəni sertifikatlandır, halallıqlandır, halal kəsilir. Gün ərzində neçə dönər satırsınız? Baxır indi gün ərzində deyəndə 150-200. Daha çox toyuq dönər satırsınız, yoxsa mal əti? Mal əti bizdə üstünlük toyuq dönərədir. Ümumiyyətlə, niyə dönər xoş deyirsiniz? Dadı yaxşıdır, yoxsa sərfəlidir qiymət ona görə? Dadı yaxşıdır, ona görə xoş deyir. Həm də belə yəni yeridir ona görə, evə getməkdən yaxşıdır da. Qiymətdə üstünlük verirsiniz mi? Ucuz verirlər, bəli. Hər gün həmişə buradan yerəm, tələbə şahım, hər gəlin buradan yiyib gedirəm. Daha çox hansı dönəri xoş deyirsiniz? Ət dönəri yoxsa toyuq dönəri? Toyuq dönəri. Gündəlik olaraq alırsınız, yəni hər gün alırsınız? Olur hə, gündəliyə. Niyə məhz dönər alırsınız? Yəni ki, çox ucuzdur mu, yoxsa xoşunuza gəlir mi? Yox, xoşumuza gəlir. Yəni, ucuzluğuna deyil, amma xoşumuza gəlir. Bəs siz? Çox dadlıdır, ona görə hər gün alırıq. Hər gün alıb yiyirsiniz, yoxsa? Xeyr, əslində çox fəsus vermək sağlamım üçün ziyan deyə çalışıram daha az qidalanım. Amma yəni bəzən məcburiyyətdən alıram. Bəzən narahatçılıqlar olur ki, dönərdən zəhərlənmə olur və s. Sizcə bu nə zaman başlayır? Ət köhnə mi olur, yoxsa necə? Köhnə olduğu halda yəni zəhərlənmə verə bilər. Bir də ət çox halda qaldığı halda, çox isti dəydiyi halda, arasından soğuq keçdiyi halda ət iyilənmə verə bilər. İyilənmə verdiyi halda təbii ki, zəhərlənmə verə bilər. Daha çox hansı qaydalara əməl etmək lazımdır dönər hazırlayanda? Sveri çalışsınlar, hamısı sveri satsınlar. Bizə dönər qalmır deyə başa düşürük, biz satırıq. Bizə, yəni, köhnə dönər olmur heç vaxt. Biz satırıq, nə lazımdır, qalanda da az qalır, heç onu heç pul bir yönə gedir, aparırlar. Dədən bizə ki, anda şikayətlədən gələ bilər, qardaş deyir, ətin az elə, mayonezi boyur. Müştəridən bu şikayət gəlir həmcə. Yoxlamalar gəlir. Yoxlama gəlir, hər şeyimiz də var, şükür Allaha. Qayda qanunla işləyir belə bizim açıdan. Özü də götürüb ətin dadına baxa bilər. Hava xoşun olur. Gəl, verim sənə bax.
Daha bir məsələ, bir neçə il öncə toyuq əti ilə dönər faktiki olaraq qadağan edilmişdi. Amma indi hər yerdə bu cür dönərlər satılır. Belə olduqda məsuliyyəti kim daşıyır? Toyuq dönərləri 2006-cı ildən de jure qadağandır. Lakin de facto bu mövcuddur. O vaxt quş qripi ilə bağlı bu qadağ olunmuşdur və qadağa hələ də götürülmüyübdür. Lakin qeyd etdiyim kimi toyuq dönərlərdə hansı ətdən gəldi, necə gəldi, dönərxanalarda hazırlanır, taxılır şişə, necə deyir, əhaliyə satılır. Burada ciddi məsələlərdən biri hökumətin biznes qurumları üçün yaratdığı son dərəcə rahat bir şərait və yoxlayıcı dövlət orqanlarının o cümlədən qida təhlükəsizliyinin təmin olunmasına dair aparılan işlərdəki böyük bürokratizmdir. Yəni dövlət orqanı hər hansı bir istehlakçının şikayəti əsasında məsələ qaldırarsa, gərək Qida Təhlükəsizliyi Agentliyi Ədliyyə Nazirliyinə müraciət eləsin, Ədliyyə Nazirliyi qarşı tərəfi desin, səni gəlirlər yoxlamağa, kimlər gəlir, nəyi yoxlayacaqlar, 5 gündən sonra icazə versin, dövlət orqanı gəlsin, yoxlasın. Buna kimdə artıq o necə deyil, material itir. Qidanın təhlükəsizliyinin təmin olunması üçün yoxlama və yaxud monitoring şərtləri sadələşməlidir. Cəld reaksiya mexanizmi olmalıdır. Hər bir istehlakçının o cümlədən hüququ var ki, dönərxanalarda istənilən sənədləri tələb etsin, malın hansı müəssisədən alındığı barədə məlumat əldə etsin və biz təklif edirik ki, dönərxanaların qarşısında, bütün dönərxanın qarşısında istehlakçının şikayət edə biləcəyi cəld reaksiya verən qaynar telefon xətti olsun.